Hər birinizi salamlayıram. Hoş gördük əziz və dəyərli kanal izləyiciləri, əziz abituriyentlər. Bu videom sizlər üçün motivasiya xarakterli, dəstək məqsədli bir videodur. Bir şey qeyd edeyim ki, videoya keçməmişdən öncə deməli bizim ödənişsiz WhatsApp qrupumuz var. Videonun aşağısında linki yerləşdirəcəm. Asanlıqla qoşulub yararlana bilərsiniz. 200-300-dən artıq şagird artıq bu qrupdan yararlanır. Siz də yararlana bilərsiniz. Deməli, əziz şagirdlər, bu videomuz nə məqsədlidir? Videoda da qeyd etdiyim kimi, başlığında qeyd etdiyim kimi, buraxılış imtihanında necə 10 plus, necə 15 plus və necə 20 plus yazmaq olar? İndi onlar haqqında sizə danışacağım. Hər bir xırda detalına qədər sizlərin nəzərinə çatdıracağım. Diqqətlə videonu axıra qədər dinleyin. Kanala abunə olmağı unutmayın, əziz şagirdlər. Deməli, əziz şagirdlər, videoya keçməmişdən qabaq bir şeyə qeyd etmək istəyirəm. Bu mənim 50 sınaq adlı möhtəşəm bir kitabımdır. Kitab evlərində, demək olar ki, bütün kitab evlərində var. Kitab nədən bəhs edir? Çox şagird yararlanır bu kitabdan. İstəyirəm ki, hər kəs yararlansın. Möhtəşəm bir kitabdır. Əgər kitabı hardansa əldə eləməkdə çətinlik çəksəz, ekranda gördüyünüz nömrə ilə mənim nömrəmdir. Əlaqə saxlayaraq kitabı, belə deyək, yerini, necə, hardan almaq lazım olduğunu və yaxud da mən sizə, belə deyək, olduğunuz ünvana qədər göndərmək mümkündür. Yəni, belə bir köməklik etmək olar. Kitab nədən bəhs edir, əziz şagirdlər? Deməli, bu kitab 50 sınaqdır. Diqqətlə fikir verin, 2019-2023-ün bütün qəbul buraxılış sınaqları bu kitabın içərisindədir. 28 dənə sınaq edir. Siz bu illərin qəbulları ilə, belə deyək ki, buraxılış formatını mənimsəyə bilərsiniz. Və 22 dənə də özümün hazırladığı buraxılış sınaqlarıdır. Bu sınaqlar da, belə deyək, pilləkənvaridir. Necə pilləkənvari? Məsələn, ilk sınaq 1 ilk 3 mövzudan bəhs edir. Sınaq 2 ilk 4 mövzudan. Yəni get-gedə mövzuların sayı artır. Çətinlik dərəcəsi deməyə sadəcə mövzuların sayı artır və belə deyək, məsələn 18-ci, 17-ci sınaqda artıq demək olar ki, bütün proqrama aid, yəni bütün mövzulara aid testlər artıq öz əksini tapır orada. Möhtəşəm sınaqlardır. Yenə də deyirəm, çox şagird yararlanır, siz də yararlana bilərsiniz şagirdlər. Möhtəşəm bir kitabdır. Blok üçün də kitabım var və mövzu sınaqları da aid kitabım var. Onu da indi sizə şəklini göstərəcəm birazdan. Hər birinizə uğurlar arzulayıram əziz şagirdlər. İnşallah ki, hər şey yekun nəticədə çox gözəl, çox ürəyiniz istəyən kimi olar. Mənim keçən ildə belə bir videom vardı, dəstək məqsədli. Necə edim 10, 15, 20 plusu keçim adlı. 100 mindən artıq baxış gəlmişdi və çox şagird üçün yararlı olmuşdu. Ümid edirəm ki, bu videoda çox yararlı olacaq sizlər üçün. Hər birinizə uğurlar arzulayıram əziz şagirdlər. Hər hansı bir sualınız dərs barəsində, motivasiya barəsində fərq eləmir. Əgər olsa, ekranda görən nömrə ilə mənlə, WhatsApp-la əlaqə saxlayıb, kömək ala bilərsiniz. Hər zaman sizlər üçün hazıram. Hər zaman sizlərin qulluğundayım, əziz şagirdlər. İnşallah ki, hər şey özünüzün rəyi istəyən kimi olar. İndi isə keçək həmin o dediyim 10, 15, 20 plus necə yazmaq olar qaydalarına. Deməli, əziz şagirdlər, dediyim kimi, baxın, bu bayaqki 50 sınaq kitabıdır. Bu sarı mövzu sınaqları, möhtəşəm sınaqlardır. Bu göy isə blok imtihanı üçündür. Növbəti mərhələnizdə istifadə olunacaq. Onun üçün də dəstək məqsədli videolar çəkəcəm, əziz şagirdlər. Hər hansı bir sualınız olsa, həmin nömrə ilə əlaqə saxlaya bilərsiniz. Keçək videomuza. Deməli, qeyd etmişəm, öncədən qeyd etmişəm. İndi isə bunları sizin nəzərinizə çatdıracağım. Deməli şagirdlər, 10 plus yazmaq üçün nə edəcəksiniz? Təxminən 30 gündən artıq müddət var. Bu günlər ərzində 10 plus yazmaq istəyənlər, məsələn, belə deyək də, məsələn, şagird olur ki, müəllim, mənim üçün, belə deyək, 10 plus kifayət eləyir imtihanda. 10 plus yazdım, mənə bəs eləyir, digər fənlərdən yaxşı yazacağım. Yəni, mənə lazım olan yeri tutacam inşallah deyirsə, 10 plus yazmaq üçün həmin şəxslərdir sözüm. Deməli, test toplusu birinci hissəni təkrar eləyirsiniz, işləyibsiniz zatən, təkrar eləyəcəksiniz. Yəni, bütün birinci hissədə nə qədər mövzu varsa mənimsəyirsiniz. Yəni, birinci hissə test toplusu, ikinci hissəyə baxmırsınız. Sırf 10 plus yazmaq istəyənlər üçün güvən testinə baxırsınız, amma birinci hissədə olan mövzuları işləyirsiniz oradan. A variantlarını işləyirsiniz, yalnız A variantlarını işləyəcəksiniz. Güvən A variantları. Siz yenə də deyirəm, test toplusu birinci hissəyə uyğun formada olan mövzuları. 30 dənə sınaq işləyəcəksiniz. Bu nədir? 1 və 2-yə aid. Yəni, test toplusundakı mövzulara aid sınaq işləyəcəksiniz. Məsələn, trigonometrik
sual varsa ötüb keçirsiniz onu. Tutaq ki, loqarifmik sual varsa ötüb keçirsiniz. Sırf 10 plus yazmaq istəyən şagirdlər üçündür. Bunu eləyirsiniz, əmin olun ki, 10 plusunuz hazırdır əziz şagirdlər. Yəni bu, həm keçən ilin, həm əvvəlki illərin, belə deyim, praktikasından, təcrübəsindən deyirəm ki, sizə, yəni bu, yəni olur. Yəni bu formada etsəz 10 plus olur, əziz şagirdlər. 10 plus olacaq. Mən inanıram sizə, siz də özünüzə inanın. İnşallah ki, hər şey yaxşı olar. 15 plus yazmaq istəyənlər üçün bir qədər işlər daha çoxdur. Test toplusu hissə 1 mütləq şəkildə baxılır bütün mövzulara. Test toplusu hissə 2-dən ilk 4 mövzu hansıdır? Funksiyalar və qrafiklər, trigonometrik funksiyalar toplama teoremləri, opşum hamısı əziz şagirdlər və trigonometrik tənliklər, növbəti də loqarifma. Bu 4 mövzuya baxırsınız, 15 plus, yəni 15 daxil, 15 plus inşallah ki yaza bilərsiniz. Sonra güvəndə eyni qaydada yazmışam. Yəni güvənin də A variantlarından bu dediyim test toplusu birinci hissə mövzuları və ikinci hissədən adını çəkdiyim 4 mövzunu güvəndən də işləyirsiniz və 50 sınaq da təbii ki sizdəndir. Bu sınaqları bilirsiniz necə işləyin, əziz şagirdlər. Sınaqları belə işləyir. Məsələn, mən öz şagirdlərimdən deyirəm, yəni özümün etdiyini deyirəm. Siz də o formada eləyə bilərsiniz. Deməli, mən mövzunu keçdim. Tutaq ki, keçirəm mən nə? Trigonometrik funksiyalar, düzdür? Trigonometrik funksiyaları keçdik. Eyni qaydada baxırsınız güvənə də hətta. Və həmin onun mövzu sınağını da işləyirsiniz. Necə olur? Möhkəmlənir, elə deyilmi? Möhkəmləndi artıq. Məsələn, ilk 3 mövzu, tutaq ki, 3 mövzu belə keçdiniz. 3 mövzuya aid bir dənə sınaq. Və salam, yəni oldu, bu trigonometriya sizin üçün heç cür yaddan çıxmaz. O oldu bir möhkəm bir, belə deyim, yaddaş. Və salam, bu formada eləyəcəksiniz. Ümumiyyətlə, əziz şagirdlər, mən öz hazırlıq formasını deyirəm. Yəni, sınaqlara çox əhəmiyyət vermək lazım. Mən sınaqlara çox əhəmiyyət verirəm. Yəni, demək olar ki, belə deyək, loru dildə desək, şagirdlər, yəni sınaq işləməkdən bezirlər. Yəni bu formada deyək, loru bir ifadə işlədirəm. Yəni bu belə olmalıdır. Sınaq çox işlənməlidir, əziz şagirdlər. Sınaq nə qədər çox işlədiyiniz, imtahanda sizin qabağınıza düşə biləcək formaların, yəni növlərin sayı sizin üçün azalacaq. Yəni gör, siz 50 sınaq işləyəndə 50 sınaq işləməklə 150 sınaq işləmək arasında görün nə qədər fərq var. Görün sizin qabağınıza düşə biləsiz sual sayı, yəni gördüyünüz sual sayı nə qədər azalacaq. Yəni sınağa əhəmiyyət verin. 50 sınaq sizləndir 15 plus yazmaq istəyənlər üçün. 20 plus yazmaq istəyənlər üçün intellektual potensiallı şagirdlərdən söhbət gedir. İnşallah ki, hər kəs 20 plus yazar, amma belə deyək, yəni hər şey istəməklə alınmır ki, çalışmaq lazımdır. Yəni çalışmaqla hər şey alına bilər. Test toplusu 1 və 2-ni mütləq şəkildə nöqtə virgülünə qədər yazırsınız, təkrarlayırsınız, buna baxırsınız. Güvən B variantları, A variantları sizin üçün ehtiyac deyil. Yalnız B variantları ağır testlərə baxırsınız, əziz şagirdlər. Buna baxdınız, güvən B variantları getdi. 2019-2023 buraxılış qəbullarını işləmək. Yəni, bu həm 10 plus, həm 15 plus yazanlara da aid ola bilər. Sadəcə, yəni onu qeyd eləməmişəm, çünki sual sayı az olduğu üçün, amma 20 plus yazmaq istəyənlər üçün buraxılış formatını mənimsəmək lazımdır ki, yəni biləsiniz ki, buraxılış imtahanında, belə deyək də, çərçivə necə düşür, yəni çətinlik dərəcəsi necə düşür, yəni bu çətin suallara da hazır olmaq lazımdır və 80 sınaq mütləq şəkildə işləmək lazımdır. Əziz şagirdlər, sınaq işləməkdən qorxmayın, sınaq işləməkdən usanmayın, bezməyin, sınaq çox vacibdir. Yəni, sənin nə qədər öyrəndiyin sınaqda artıq üzə çıxır. Yəni, görürsünüz ki, imtahanı da, yəni necə eləyirlər, imtahan da sınaqdan ibarətdir. Sadəcə bu sizin üçün axırıncı sınaqdır. Yəni, indiyə kimi getdiyiniz kurs sınaqları kimi deyil, bu sonuncu sınaqdır. Ona görə də siz o qədər sınağa hazır olmalısınız ki, yəni bu sizin üçün adi bir şey olsun. Mən inanıram ki, final imtahan da sizin üçün adi bir şey olacaq. Öhdəsindən gələcəksiniz, nəticəniz gözəl olacaq. Mənimlə nəticənizi bölüşməyi unutmayın. Hər birinizə uğurlar arzulayıram, əziz şagirdlər. Hər hansı bir köməyə, dəstəyə ehtiyacınız olsa, mən həmişə hazıram. Vaxt elədikcə suallarınızı cavablandıracağam. Belə deyək, nə lazımdır, eləyəcəm, əziz şagirdlər. Hər birinizə uğurlar, əziz şagirdlər. Sağ olun, növbəti videolarda görüşmək ümidi ilə.